Onlar da Zəngəzur dəhlizinə öz pəncələrini qoydular. Pagosyan. 2026-cı ildə Azərbaycanla müharibə riski, Ermənistan kəşfiyyatı. Məzahir Pənahov Mərkəzi Seçki Komissiyasından gedəcək, özü danışdı. Ermənistan hakimiyyəti sonda o yolun adının Tramp marşrutu yox, Zəngəzur dəhlizi olduğunu qəbul edəcək. Axar TV Teleqrafa istinadla xəbər verir ki, bunu erməni politoloq Tevan Pagosyan deyib. Hazırda Amerika Birləşmiş Ştatları marşruta nəzarət paketini öz üzərinə götürüb. Dəfələrlə söyləmişəm ki, burada məsələ yolla bağlı deyil. Mübarizə həmişə ora nəzarət uğrunda olub. Onsuz da həmin yolun açılması ilə bağlı beynəlxalq konsensus var. Rusiya, İran, Türkiyə, Avropa, Amerika Birləşmiş Ştatları hər kəs nəzarəti öz üzərinə götürməyə çalışır. İndi Amerika rəqiblərindən bir qədər öndədir. Türkiyə və Azərbaycan da bəyan edir ki, bu bizim üçün o qədər də böyük məsələ deyil. Bu sənədlərdə məzmun baxımından nəyin ifadə edildiyi vacibdir. Ekspert qeyd edib. Pagosyanın fikrincə, müvafiq sənədlərin imzalanmasına baxmayaraq, Zəngəzur dəhlizinə nəzarət ideyası ilə bağlı konkretlik yoxdur. Amma Amerika artıq öz pəncəsini qoyub. Böyük payı öz tərəfinə çəkib. Ermənistanın qabağına isə cəmi 26% itələyir. Sabah bu 20% də ola bilər. Politoloqa görə Ermənistan üçün naməlum duruma baxmayaraq, Azərbaycan və Türkiyə öz hədəfinə çatıb. Ermənistan hakimiyyəti üçün yolun dəhliz adlandırılmaması vacib idi. Amma artıq bu ifadəni dillərinə gətirməyə başlayıblar. Orta dəhlizdən danışırlar. Hər halda dəhliz sözü mövcuddur. Zəngəzur dəhlizi ifadəsindən yayınmağa çalışırlar. Amma sonda bu sözü də təkrarlayacaqlar. 2025-ci ildə yüksək səviyyəli intensiv ikitərəfli danışıqlar, eləcə də 8 avqustda Amerika Birləşmiş Ştatları prezidenti Donald Trumpın fəal iştirakı ilə əldə edilmiş Vaşinqton bəyannaməsinin və sülhün yaradılması və dövlətlərarası münasibətlər haqqında sazişin imzalanması nəticəsində hərbi eskalasiya ehtimalı əhəmiyyətli dərəcədə azalıb. Sülh yolu ilə həll ehtimalı isə artıb. Bu barədə Ermənistan Xarici Kəşfiyyat Xidmətinin 2026-cı ildə Ermənistanın xarici riskləri haqqında hesabatında deyilir. Yuxarıda qeyd olunan və əlaqəli proseslərin və məlumatların hərtərəfli təhlili nəticəsində Ermənistanla Azərbaycan arasında hərbi siyasi niyyətlərdən irəli gələn müxtəlif miqyaslı hərbi eskalasiyanın 2026-cı ildə baş verməsi demək olar ki, mümkün deyil. Həmçinin hərbi siyasi niyyətlərdən irəli gəlməyən lokal hərəkətlərin və ya insidentlərin baş verməsi ehtimalının çox aşağı olduğunu hesab edirik. 2026-cı ildə Ermənistanla Azərbaycan arasında sərhədlərin delimitasiyası və demarkasiyası proseslərində ikitərəfli ticarət iqtisadi təşəbbüslərdə və sosiomədəniyyətlər arası dialoqda daha da irəliləyiş ehtimalı var. Əgər regional infrastruktur blokdan çıxarılarsa, artıq davam edən proseslərdə də irəliləyişlər qeydə alınacaq. Eyni zamanda əlaqə prosesləri hesabına regionumuza təsir göstərmək və maraqlarını gücləndirmək istəyən dövlətlərin zərərli hərəkətlərinin riskləri 2026-cı ildə artacaq. Hesabatda bildirilib. Mərkəzi Seçki Komissiyasını parlament formalaşdırır. Bunu unikalı açıqlamasında Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov deyib. Məcəllədə yazılıb, 5 ildən bir olmalıdır, deyə Məzahir Pənahov bu il Mərkəzi Seçki Komissiyasının səlahiyyət müddətinin başa çatması ilə bağlı suala cavabında bildirib. Qeyd edək ki, qanunvericiliyə əsasən Mərkəzi Seçki Komissiyasının səlahiyyət müddəti 5 ildir. Cari ilin aprel ayında komissiyanın hazırki tərkibinin fəaliyyətinə yekun vurulacaq. Hazırda Mərkəzi Seçki Komissiyasına Məzahir Pənahov sədrlik edir. O, 19 may 2000-ci ildən etibarən bu vəzifədədir. Mərkəzi Seçki Komissiyası sədrinin müavini Rövzət Qasımov, Mərkəzi Seçki Komissiyasının katibləri isə Arifə Muxtarova və Mikail Rəhimovdur.